Şirət Fərəməzoğlunun ev tutaqlığına buraxılmamasından bağlı Nərmanov rayon məhkəməsinin 7 sentyabr 2016-cı il tarixli qərarından verdiyi apellyasiya şikayətinə baxıldı. Hakim Əfratov Qasımovun sədrliyindən və apellyasiya şikayəti təmin olunmadı. Nərmanov rayon məhkəməsinin qərarı dəyişdirilmədən saxlanıldı. Biz artıq bu qərardan Avropa Məhkəməsinə şikayət verəcəyik və hesab edirik ki, onun həbsdə qalması qanunsuzdur.